Salam, hörmətli MİQ imtahanına hazırlaşan müəllimlər və blok imtahanına hazırlaşan tələbələr. Bu gündən etibarən yay dərslərinə başlayırıq. Tariximiz deməli 7 iyun 2021-ci il tarixindən yay hazırlığına başlayırıq. Fizikadan birinci bölmədən düz xətli bərabər sürətlər hərəkət bölməsinin S bərabərdir VT-sindən başlayıb işləyə. Birinci hissə, ikinci hissənin sonuna qədər inşallah davam edəcəyik. Dərslərimiz tam ödənişsiz şəkildə olacaq. YouTube kanalına yükləniləcək. Oradan hamısını izləyə bilərsiniz. Və videolardan daha tez xəbərdar olmaq istəyirsinizsə, Telegram kanalına, mənim yəni Telegram kanalına daxil olaraq MİQ Fizika, bir də MİQ Fizika blok hazırlıq Orxan Fərhadçı Telegram kanalına daxil olub oradan dərslər izləyə bilərsiniz və bu videonun aşağısında orada qeyd bölməsində, yəni deməli Telegram kanalının linkini görəsiz. Linkə toxunaraq Telegram kanalına daxil olub, üzv olub, videolardan tez bir zamanda xəbərdar ola bilərsiniz və oradan da təbii ki, müəyyən sualları vaxt olduqca işləyəcəyik. Keçək suallarımızın həllinə. Ya Allah deyək. Birinci sualdan başlayalım. Qısa bir xatırlatma verim. Deməli, hazırlığa qoşulmaq istəyənlər mənimlə WhatsApp nömrəsi vasitəsilə əlaqə saxlaya bilərlər. Həm zəng vurub və ya WhatsApp-a yaza bilərsiniz. 050-777-58-66. Sentyabrın 1-dən hazırlıqlarımız başlayır. Hazırlığa qoşulmaq istəyənlər bu nömrə, yəni 777-58-66 nömrəsi vasitəsilə mənlə WhatsApp və zəng vasitəsilə əlaqə saxlaya bilərsiniz. Ünvan Gəncə şəhəri. Və kanalımızda inşallah deməli güvən kitabından izahlar olacaq. Abdullayevin fizika məsələləri kitabından izahlar olacaq. Bir də Murquzovun fizika məsələləri kitabından da yeni izahlar verəcək zaman. Ya Allah deyək, başlayaq dərsimizə. Birinci sual. Cisimin sürəti ilə aha V ilə zamanın hasili V vur T hansı fiziki cəmiyyətdə? Biz bərabər bilirik ki, V vur T S verir. S də nəyə bərabərdir? Yola. S bərabərdir VT. S bərabərdir VT. Nəyə bərabərdir? Yola bərabərdir. Cavab C bərabərdir. İkinci, yəni bu testləri başa düşmək üçün dərsi düz xətli bərabər sürətlər hərəkət bölməsinin dərsini oxuyursunuz. Qaydaları öyrənirsiniz, düsturları yazı-yazı öyrənirsiniz ki, yəni mən dedikcə o da nə qədər olmasa kömək olacaq sizə. İkinci sual. Cisimin digər cisimlərə nəzərən zaman keçdikcə vəziyyətinin dəyişməsi nə adlanır? Mexaniki hərəkət adlanır. Tutalım ki, maşındır bu, burada dayanıqdır. Deyək, belə bir maşındır. Burada da məsələn belə bir ağaç var. Bu maşınımız buradan belə hərəkət edir, gəlir bura. Yəni, eyni maşındır. Gəlir burada. Baxın, bu cisim digər cisimə nəzərən, yəni ağaza nəzərən vəziyyətinin ağardı, dəyişdi, yəni irəli gəldi, geriyə də gedə bilər. Yəni cisimi digər cisimə nəzərən zaman keçsə vəziyyətinin dəyişməsi necə adlanır? Mexaniki hərəkət adlanır. Deməli cavab nədir? D bəndi. Bəs suala keçirik. Üçüncü sual. Bərabər sürətli hərəkətlən cisimin getdiyi yolun zamanla asılı qrafik elib cisimin sürətini hesablayır. İkinci bizə S lazımdır. S buradan qrafikdən götürürük ki, neçə metrdir? 20 metrdir. Verilənləri yazaq. Buradan 20 metri götürəmsə, buradan belə gəlib, belə aşağı düşəndə neçə görürük? 4 görürük. Deməli, T dənədir. 4 saniyədir. Vahidlərin də əvvəl qabağına yazmaq lazım ki, vahidlər də öyrənək ki, yolun vahidi metr, zamanın vahidi saniyə. Sürəti istəyir və bərabər sual işləyir. Düsturumuz necə idi? S bərabərdir VT.
V bərabərdir S bölək T. S-imiz neçədir? 20 bölək T də 4-dür. 20-ni 4-ə böldüm. 5 metr böl saniyə. Buradan da biz öyrəndik ki, sürətin vadə nəymiş? Metr böl saniyəymiş. Cavab 5 metr böl saniyə. Dördüncü, bərabər sürətlə hərəkət edən cisimin sürətin zamanla asılılıq qrafiki verilibdir. Cisimin 20 saniyədə getdiyi yol. Bərabər sürətlə hərəkətdə yol bunun altında yaranan figura bərabərdir. Yəni yol S-imiz S figura bərabərdir. Yəni burada yaranan fiqurun sahəsini tapıb yolu tapa bilərik və ya S bərabər bir VT üstünə müraciət edirik. V neçədir? 40-dır. Baxın buradan belə gəlirsə deməli 40-ı götürürük. Buraq T neçədir? Buradan belə boylananda T-ni nə görürük? 20 görürük. 40, buraq 20. Cavab nə eləyir? 800 metr. Baxırıq cavab kilometrdən olduğuna görə metri kilometrə çevirmək üçün minə bölmək lazımdır. 800-ü bölürük 1000-ə, 2 sıfırlarımız gedir. 800 onu böləndə cavab nə eləyir? 0,8 kilometr. Növbəti suala keçirik. Deyir, bərabər sürətli hərəkətdə yolun zamandan asılı qrafiki hansıdır? Bərabər sürətli hərəkətdə S bərabərdir VT üstünə görə S ilə T necə asılıdır? Düz asılıdır. Düz asılı olan cavab C-dir. Növbəti suala keçirik. Bərabər sürətli hərəkətdə sürətin zamanı. Bərabər sürətli hərəkətdə biz bilirik ki, bölməni oxuyub öyrənmişik ki, V ilə T konstant. Konstant görürüksə, deməli bu bərabər sürətli hərəkət. Cavab B-dir. Növbəti suala keçirik. Sürətin zamanla asılı qrafikinə görə 2 saniyədə getdiyi yol. S bərabərdir. V vur T. V neçədir burada? V 10'dur. V'ni 10 götürür. 10 vur. T neçə saniyədir? 2 saniyə. Onu vururuz 2'ye. Cavab ne edir? 20 metr. Cavab C. Növbəti sual. Yolun zamanla asılı qrafikinə görə avtomobilin sürətini hesaplayın. Düsturumuz necə idi? S bərabərdir V, T. Buradan V-ni tapanda S-i T-yə bölmək lazımdır. S 10 götürürəmsə, T-ni neçə götürəcəm? Buradan belə gəlib 2 götürəcəm. 10 bölə 2. Cavab nə eləyir? V bərabər 12-yə bölünə 5 metr böl saniyə. Deməli, sürətin vadə nəymiş? Metr böl saniyəymiş. Sürətin zamanla asılı qrafikinə görə 3 saniyədə cisimin getdiyi yol. Yolun düsturu S bərabərdir V vur T. Neçə saniyə deyir? 3 saniyə. Sürət lazım. Sürət budur. Baxın, konstant olan 10'dur. Burak T'de neçə saniyə deyir burada? 3 saniyə. 10 vur 3. 13'e vurdum. Cavab ne elədi? 30 metr. Yəni B. 10 nömrəli sual. Sürətin zamanla asılı qrafikinə əsasən müşahidəyə başlayandan 5 saniyə sonra cisimin sürəti. Deməli biz bildik ki, bərabər sürətli hərəkətdə V ilə T konstant, yəni sabitdir. 5 saniyə sonra da bizim sürətimiz burada nə verirdi? 5 olur. 10 saniyə sonra da 5 olacaq. Yəni burada da baxın, 1 saniyə sonra da 5'dir, 2 saniyə sonra da baxın, buradan baxın, yenə nə görürəm? 5, 3 saniyədə də 5. Yəni bərabər sürətli hərəkətdə sürətimiz neçədirsə, 1 saat sonra da 5 olacaq, 1 gün sonra da 5 olacaq, 2 dəqiqə sonra da 5 olacaq. Cavab D bəndi. 11 nömrəli bu suallar həllində diqqətli olmaq lazımdır. Sürət deyirsə, baxın sürətin zamanla asılı qrafikinə əsasən müşahidə başlayandan 2 saniyə sonra cisim sürəti, yeni sürət istəyir. Bərabər sürətlər hərəkətdə burada nə görürüksə, 1 gün sonra da həmən şey olacaq bizim sürətimiz. Yəni biz 2 gördük hal-hazırda, 2 metr böl saniyə. 2 saniyə sonra da sürətimiz belə olacaq. 3 saniyə sonra da cavab 2 metr böl saniyə. 12. Sürətin zamanla asılı qrafikinə əsasən müşahidəyə başlayandan 2 saniyə sonra cisimin sürəti yenə həmən sualın oxşarıdır. 2 saniyə sonra bərabər sürətli hərəkətdə sürətimiz bərabər sürətli hərəkətdə V konstant, yəni dəyişmir. Burada nə görürüksə odur. Cavab nədir? 15 metr böl saniyə. 13 nömrəli suala keçirik. Bunları götürün, qıraqdan işləyək.
13-cü sual. 2400 saniyəni neçə dəqiqədir? 2400 saniyə. Saniyəni dəqiqəyə çevirmək üçün 60-a bölmək lazımdır. Sıfırları ixtisar edirik. 240-ı 6-ya böləndə cavab nə edir? 40 dəqiqə. Cavab 40 dəqiqə. 14 nömrəli sual. 1.5 saat neçə dəqiqədir? 1.5 saat. 1 saatın 60 dəqiqə olur. Düzdür mü? Biz 1.5-i elə vururuq 60-a. O deyir nə? 90 dəqiqə. Və 1.5 saat məntiqlə 1 saatımızın 60 dəqiqədir. 0.5 saat, yəni yarım saatində 30 dəqiqədir. Onları toplayanda cavab verir 90 dəqiqə. 15 nömrəli sual. 90 kilometr böl saat. Kilometr böl saatı metr böl saniyə çevirmək üçün 90 deməli 90-ı qısa bir üsulla vurmaq lazımdır 18-ə 5-ə. İxtisar eləyirik. 5 qalır. 5-i də 5-ə vurduq. Cavab elədi 25 metr böl saniyə. Əgər bizə 25 metr böl saniyə versə, desə bunu kilometr böl saatla ifadə edir. Onda 5-də 18-ə vurmalıyıq. 5-də 18-ə yenə qısa gedir. 5, 5-i də 18-ə vurdum cavab elədi 90. Deməli, kilometr böl saatı metr böl saniyə çevirmək üçün 18-ə 5-ə vurmaq. Metr böl saniyəni kilometr böl saatı çevirmək üçün 5-də 18-ə vurmaq lazımdır. Sual meydana çıxır ki, niyə biz 90 məsələn kilometr böl saatı 18-də 5-ə vurduq? 90 1 kilometrin neçə metrdir? 1000. Yazdım kilometri yerine böyle. Saatin neçə dəqiqədir? 60 dəqiqə. Və neçə saniyədir? 1 saatin 60 vur 60 saniyə. 60 vur 60 yazdım. Başlayaq ixtisar eləməyə. Bu iki sıfırları apardıq. Elədi 90 vuraq. 10 bölə 36. Yenə bu ikisi qısa gedir. 90 vuraq 18-də 5. Yəni hər dəfə bu proses uzanmasın deyən elə məsləhətli odur ki, kilometr böl saat görəndə onu metr böl saniyə çevirməsi ilə proqramı 18-də 5-ə vur cavabı tap. İndi biz o bir suallarda bu formada işləyək. 16 məsələn 54 kilometr böl saat metr böl saniyə çevirməsini 54-ü vur 18-də 5-ə. 18 ile ixtisar elədim. 3, 3'ü de 5'e vurdum. 15 metre böl saniye. Cevap 15 metre böl saniye. Üstünde de cevap neydi? 25 metre böl saniye. Sualımıza geçirik. Deməli 18 nömrə 17 nömrəli sual ondandır. 18 kilometr böl saat metr böl saniyə söyləyəndə 18-ə 5-ə vurmaq lazımdır. İxtisar eləyirəm. 1 qalır, 1 də 5-ə vurdum. 5 metr böl saniyə elədi. Cavabımız 5 metr böl saniyə, yəni deməli. Növbəti sualımıza keçirik. Deyir ki, 18-ci sual düzlətdə bərabər sürətlər hərəkət zamanı biz bilirik ki, bərabər sürətlər hərəkətdə V konstantdır. Cavab B bəndi. 19 nömrəli suala baxırıq. İki maddi nöqtənin koordinatının zaman asılı qrafiklər verilir. Müşahidəyə başlayandan 3-cü saniyənin sonunda maddi nöqtələr arasındakı məsafə. 3-cü saniyə buradır. 3-cü saniyədə bu gəlib burada görüşür, bu da burada. Yəni bunlar görüşürlər. Görüşəndə yadda saxlayın ki, görüşəndə onlar arasındakı məsafə sıfıra bərabərdir. 20 nömrəli suala keçirik. Yenə iki maddi nöqtənin koordinatının zamanı asılı qrafik verilibdir. Müşahidəyə başlayan 4-cü saniyənin sonunda. 4-cü saniyənin sonunda bunlar neyini görüşürdü? Baxın, bu buradan gəlib, bu da buradan gəlib. Bunlar nə qayrı görüşürlər. Görüşəndə onlar arasındakı məsafə nəyə bərabərdir? Sıfıra bərabərdir. 21-ci suala keçirik.
İki cisimin koordinatının zamandan asılı grafikçilikdir. Hesaplama başlanğıcından sonra hansı zaman anında və anlarında cisimler üçmüşür? Baxın, görüşür, burada görüşdülər mi? Buradan baxanda neçən saniye gördüm? Bir, bir də burada görüşdülər. Buradan belə boylananda saniyəni nə gördüm? Dördüncü saniye. Deməli, bunlar birinci və dördüncü saniye, bir saniye və dörd saniye aralığından ağırlar. Görüşdülər. 22-ci sual. İki cisimin koordinatının zamanı asılı grafiyeli hesablan başlanğıcından sonra hansı zaman anında və anlarında cisimler görüşüb? Bəli, baxın, burada görüşüblər. Buradan baxanda saniye nə gördüm? Bir saniye. Bir də burada görüşüblər. Buradan boylananda saniye nə gördüm? Beş saniye. Deməli, bunlar 1 və 5 saniye aralığından ayrıqlar görüşüblər. 23 nömrəli suala keçirik. Düz xətli bərabər sürətlər hərəkətdə cisimin sürətinin proyeksiyasını hansı ifadə ilə təyin olunur? Düz durumuz necədir? X bərabərdir. Deməli, bunu yaxşı olar ki, mən götürüb buraxdaşlayayım. Diqqətlə fikir verək sualımıza. Girmiş nömrəli sual. Koordinat üstürümüzü yazırıq. Bərabər sürətlərə x bərabər x0 üstə gələk vt. Buradan x0-ı sola keçirəm. X bərabər çıxaq x0 bərabərdir vt. Buradan da v-ni tapanda nə olur? X çıxaq 2-0 bölək t olur. Cavab x çıxaq 2-0 bölək t. X çıxaq 2-0 bölək t. Cavab b bəndi. 24 nömrəli suala keçirik. Şüqətli bərabər sürətlər hərəkətdə sürət hansı ifadə ilə təyin olunur? Düzdür, s bərabərdir vt. V bərabər nə? S bölək t. Cavab s bölək t b bəndi. 25 nömrəli sual. Bərabər sürətlər hərəkətinin sürəti yenə s bərabərdir vt. V bərabərdir nə? S bölək t. S bölək t yəni a bəndi. 90 sualımıza keçirik. Düz xətli bərabər sürətlər hərəkətdə cisimin hərəkət müddəti s bərabərdir vt-dir, düzdür, düzdür mü? T-ni tapanda nə olur? S bölək v olur. S bölək v, s bölək v cavabdır bəli. 27. Düz xətli bərabər sürətlər hərəkətdə gedilən yol. Gedilən yol S bərabərdir V, T-dir. V vur T, cavab bu bəndi. 28. Bərabər sürətlər hərəkətdə yerləşmənin proyeksiyası. S, X, T ona bərabərdir V, X, T. Yəni yenə V vur T, yerləşmədir sürət. Bunlar elə V, T kimi yatırsa. Yerləşmənin yolu V, T kimi yatırsa. 29 nömrəli sual. Deyir ki, santimetr. Santimetri metrə sürmək üçün 1 metrin 100 santisi 1 santinin 1 bölü 100 olduğuna görə santimetri metrə sürmək üçün 1800'ü nağdı bölməlilik 100'ə. Düzdür mü? Bir də dəqiqə var. 1 dəqiqənin neçə saniyədə 60 saniyə vuraq 60 saniyə. 2 sıfırlar apardım. Cavab elədi 18 bölü 60. 6 yapardım. Elədi. Ardını buradan yazıram. 6-ya xısar getdi, qaldı 3 bölü 10. 310-a böləndə cavab nə edir? 0-10-da 3, yəni B-bəndi. 30 nömrəli sual. Yerləşmənin düzgün tərifi. Yerləşmənin düzgün tərifi cisimin başlanğıcı və son vəziyyətini birləşdirən istiqamətlənmiş, istiqamətlənmiş düz xətt parçası. Cisimin başlanğıcı vəziyyətini və onun son vəziyyətini birləşdirən istiqamətlənmiş düz xətt parçasına yerləşmə deyilir. Cavab B-bəndi. Trayektoriya nədir? Maddi nöqtənin hərəkəti zamanı cızlı xəttinə deyilir, trayektoriya deyilir, cavab A-bəndi. 32 nömrəli sual, yerləşmənin dəyişmə yerinin xarakterizidən fiziki kəmiyyət. Yəni, cisim burada dayanıb, sonra burada gəlirsə, bu nə oldu, bunu elə bir maşın hərəkət elədi, nə oldu, elə bir sürəti oldu. Yerləşmənin yeri dəyişirsə, yerləşmənin dəyişmə yerini, yəni dəyişdirmək üçün nə vardı ona sürət verdik, belə yazacaq. Yerləşmənin dəyişmə yerini xarakterizdən fiziki cəmiyyət nədir?
sürətdir. 33. Düz xətti bərabər sürətli hərəkətdə maddi nöqtənin koordinat düsturu bayaqları yazdıq. X bərabərdir ki, 0 plus VT'dir. Düsturlar öcənmək lazım sadəcə olaraq. 34. Ədədi qiymətsə vahid zaman. Vahid zaman deyəndə məxrəcə T yazıram. Yer dəyişməyə bərabər olan. Vahid zamanda yer dəyişməyə bərabər olan. Yəni, sırazı belə yazandan sonra burada bir V yazmaq yadına düşür. Yəni, mən vahid zaman deyəndə T-ni yerinə bir yazanda, T-ni yerinə bir yazanda buna bərabər olan bu nədir? Sürətdir. Vahid zamanda yer dəyişməyə bərabər olan fiziki cəmiyyət nədir? Sürətdir. 35. Düz xətti bərabər sürətli hərəkətdə gedilən yol L. Bərabər sürətli hərəkətdə bu formada hərəkət eləmişəm. Bu mənim yolumdur. Yolumu L yazdım. Bir də yer dəyişimi. Yer dəyişimi də yəni buradan bura kimi birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Baxıram belə yazandan sonra elə yolla yer dəyişimi üst-üstə düşdüyünə görə deməli bərabər sürətlər hərəkətdə yol yer dəyişimi nə olur? Bərabər olur. Yəni L isə bərabər olur. 36 nömrəli sual. Deyir ki, əyri xəttli hərəkətdə, burada önce mən belə hərəkət edirəm, belə tutalım ki, bu mənim hərəkətim, bu maddi nöqtənin hərəkətlər zaman çizdiği xəttlər, trayektorun uzunluğuna yol deyirəm, L deyir. Yerləşmə də başlanğıcla son nöqtəni birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır, buna da S deyirəm. Buradan da elə məntiqlə görünür ki, yol S-dən, yəni yerləşmədən nə olur? Böyük olur. Deməli, əyri xətti hərəkətdə L S-dən nə olur? Böyük olur. Cavab C-dən. 37. Verilmiş hərəkət şəraitində özürə nəzərə alınmayan cisim necə adlanır? Maddi nöqtə adlanır. 38. Cisim başlanğıc vəziyyətini, onun son vəziyyətinə baxın, bu bundan gedir bu söhbət. Başlanğıc vəziyyətini onun son vəziyyəti ilə birləşdirən istiqamətlənmiş düz xətt parçasına nə deyilir? Yer dəyişmə deyilir. Növbəti sual. Ədədi qiymətsə vahid zamanda gedilən yola. Yəni S bərabərdir. Mən burada düşdür elə yazanda yadım o düşdü. Mən S bərabərdir. V bölü T yazmışım. Bakın. Üzülü hesab edelim. V bərabərdir. S bölü T yazmışım. Yine S bərabərdir VT deyib. Üst durumu düzdür mü? Yaxşı yadıma düşdü. Yorulmaqdır. Bunu hazırlıqlardan sonra ona göre üzere hesab edelim. T'nin yerine bir koysa, bir koysa. T'nin yerine bir yazdım. Yerleşme beraber. S'e beraber olan bu. Ne deyil? Sürətdir. Yine eyni şekilde gəlirəm bu biri suala. Deyir ki, ədədi qiymətlə vahid zamanda gedilən yola. S bərabərdir VT'dir. Vahid zamanda gedilən yol. Yəni T-ni yerinə bir yazsaq. Yol. Yəni S nəyə bərabər oldu? V-yə. Yəni vahid zamanda gedilən yola bərabər olan fiziki cəmiyyət nə idi? Sürət idi. Növbəti sual 4 nömrəli sual. Düz xətt üzrə hərəkət edən cisimin sürətinin zamandan asılılıq qrafiki hansıdır? Qrafikin əsası 10 saniyədə getdi yol. Yolun düsturu S bərabərdir V, T. 10 saniyədə V bizdə 12-dir. Buradan götürdüm 12 vur. T də öz hökmə neysə deyir 10. 12-ni ona vurdum. Cavab nə elədi? 120 metr. 41. Düz xətti bərabər sürətli hərəkətdən cisimin sürət qrafiğine əsasən 6 saniyədə getdi. Yol S bərabərdir VT. V burada neçədir? 12. T-də neçədir? 6. 12-ni 6-ya vurdum. Cavab nədir? 72 metr. Yəni Y bəndi. 42 nömrəli sual. Verilmiş qrafiğe əsasən cisimin sürətini hesabla. V bərabərdir S bölü T. S-i mən buradan 8 götürürəm. Böyle T-ni de buradan belə gəlir. Bu formada gəldim. Boylandım. Nə gördüm? 4 gördüm. O da nə elədi?
2 metre böl saniye. Cevap 2 metre böl saniye. 43. Verilmiş qrafikə əsasən sinir sürətini hesabla. Yəni S bərabər VT, V bərabər S bölü T. S-imizi mən gördüm. Buradan gəldim 20 götürdüm. T ilə neçədi? Buradan gəldim. Formada boylandım, mən gördüm 8. Ağaraq bunu xüsusar eləyək 4-də. Eləyir 5 bölü 2. 5-i 2-yə bölmək. Cavab 2 tam onda 5 eləyir. Növbəti sual. Düşərli hərəkət edən cisimin sürətin proyeksiyası zamanlaşılır. V1-in V2-yə nisbəti. Buradan nə ara bilərik biz? Baxıram ki, bərabər zamandır. İkisində də zaman eynidir. Baxın, ikisində də zaman eynidir. Ona görə mən birbaşa, yəni başqa cürdə işləmək olar. Yəni, gözəli S bərabərdir. VT deyil. T-lər bərabərdir. Baxma, V ilə S düz asılıdır. Mən V1-i V2-yə tapıramsa, elə S1-i S2-yə bölməliyəm. S1-i neçədir? 50. S2-i neçədir? 20. Sıfırlar qısa getdi. 5-i 2-yə böldüm. Cavab nə elədi? 2 tam onda 5, yəni yerəndi. Gəldik bura. Sürətlər hərəkətdən cisim sürətinin proyeksiyası zamanlaşdırılır. Nisbətdə. Burada da baxıram ki, S-lər eynidir. Yəni, hər ikisində S-imiz 20-dir, yolumuz eynidir. Yenə S bərabərdir VT-dən. V-ni tapanda nə olur? S bölü T olur. S-ə baxma, V ilə T tərs asılır. Mən V1-i V2-ə nisbətini tapıramsa, T2-ni T1-ə bölməliyəm. T2-i neçədir? İkinci vəziyyətdə T. Onu bölməliyəm. T1-ə 5-i. Onu 5-ə böləndə cavab verir. 2 saniyə, yəni yebəndir. Növbəti sual. Cisimin koordinatının zamanla asılı qrafikinə əsasən onun sürət proyeksiyasını hesabla. V bərabərdir. X çıxaq 2, 0 bölək T. X-imiz, yəni sonda olan koordinat, yəni durduğu yer 20. Çıxaq 2, 0, yəni neçədən pis simbolla eləyib başlayıb bu adam 5-dən. Bölək T-də neçədir buradan? 5-ə. 20-dən 5 çıxdım, 15, 5-ə böldüm. 3 metr böl saniyə. Cavab 3 metr böl saniyə. 47 nömrəli sual. Yenə onun sürətini istəyir. V bərabərdə x çıxaq 2, 0 bölək T. X-imiz sonda duran 16-dır. 2, 0-ın başlanğıcında durur. Buradan keçən 4-dür. Bölək T-də neçədir? Yenədir. 16-dan 4 çıxdım. 12, 4-ə böldüm. 3 metr böl saniyə. Cavab alın. 8. Mexaniki hərəkət zamanı aşağıdakı kəmiyyətlərdən hansı sıfıra bərabər olar? Mexaniki hərəkət zamanı gedilən yola görə hərəkət. Ümumiyyətlə, yol sıfır ola bilməz. Yol cüharda varsa enerji də sıfır ola bilməz. Kütlə də sıfır elə cavab nədir? Yeri təşkil. Niyə? Ola bilər ki, evdən çıxdın, getdin, dükana dəydin, bir də qayıtdın evə. Evə elə bir ki, bu yolla dükandır bura. Evdən gəldin, dükana gəldin, bir də evə qayıtdın. Evə qayıdanda həmənki yerdə durduğuna görə başlanğıc və son vəziyyəti birləşdirmək yeri qalmır. Ona görə yer dəyişmə sıfır olur, bir də yer dəyişmə orta sürət sıfır ola bilər. O 49-cu sual, o x-ox üzərində hərəkətlə cismin hərəkətlənilədi verilir eyni zaman müddətində. Yəni, T-lərə baxmırıq. Hansı cismin yerləşməsi modulu böyük? S bərabərdir, VT-də düşürürsün. T-yə baxma, S ilə V düz asılıdır. Modul deyirsə, yəni T-nin qarşısında duran V-dir. Düzdür mü? Hansının V-si böyükdürsə, yəni V-si böyük olanın S-i də böyükdür, yolu da böyükdür. V-si böyük olan. Və bir şey yadda salın. Yəni, bunların hər biri modula belə salmaq lazım. Modula salmaq o demək ki, mənfiyə fikir vermək, modul mənfini zaten yox edir. Sözdür mü? Ona görə mən T-nin qabanda durub böyük olan, ən böyük və bu 1-dir, bu 2-dir, mənfi 2-dir. Mənfi 2-nin modula salmaq 2-dir, müsbət 2-dir, bu 3-dir, bu mən cavab nədir yerləndir. Bax, V-nin qarşısı ən böyük olan cəhdir. 50-yə baxın, o x-ox üzrə hərəkət edən cisimin hərəkətlərindən verilibdir. Eyni zaman müddətində
hansı simgeleşmesi modelləmişdik. S bərabərdir VT düşdüyünün əsasını bərabər həqiqətən eyni zaman müddət T-yə baxmaq. Hansının kiçikliyi, yolun kiçik olması üçün sürətin kiçiyi lazımdır. V-nin kiçiyi, V-nin kiçiyi hansında modula mənfi fikrinin hansında balacadır? 4 böyük, 2 böyük, 3 böyük, 6 böyük, 6 nədir? C-bəndi niyə burada T-nin qabağı 1 bunun üçün? 51-ə keçirəm. Hərəkət dənliyi x bərabərdir. 2, 0, plus V, T. Baxın, T-nin böyüğündəki V. T-nin böyüğündəki V. Deməli, V bizdə 3-dür. T-də neçə saniyədə deyir? 4 saniyə. 4. Üstür S bərabərdir V, T. Yəni, 4-ü vursam, orta cavab nə edir? 2 metr, yəni A bərabərdir. 52-ci sual. Hərəkət təmsilçisinə görə maddə nöqtənin 2 saniyədə yerləşməsi. Yerləşmə S bərabərdir V, T-dir. V, T-nin böyründə duran 6. V, T-də neçə saniyə deyib 2? 6-nı 2-yə vurdu, cavab nə elədi? Yenə 12 metr yəni təbən. 53-ün rəz sual hərəkət dənliyi bu şəkildə verilmiş maddə nöqtənin 5 saniyədə yerləşməsini hesablayın. Yenə x bərabər 2, 0 üstəgələ vt. X bərabər 8 üstəgələ 4t. T-nin bölündəki 4, t-nin bölündəki v. Deməli, v 4-dür. T-dən isə saniyə deyib hökmə 5 saniyə. S bərabər vt. Yəni, 4-ü vur 5-ə, cavab neyləsi 20. Cavabımız 20. Bu video bu qədər. Dərsin davam edəcəyik. Növbəti videoda bu bölümdən sonra çatdırıb keçirik sürətli bərabərlikə. Özüm üçün videonu çox çəkmirəm ki, yəni sıxıcı olmasın suallar. Videonun dərs saati çox olanda suallar sıxıcı olur. Diqqətinizə görə minnətdaram. Çalışın, bəyənin. Kanalımızı ya videonun xoşlaşsa bəyənin, xoşlamazsa bəyənməyin o öz yerində. Çalışın, paylaşın ki, hamı xəbərdar olsun. Bu kanaldan, bu videodan, bir də Telegram kanalından mütləq və mütləq abunə olmağı unutmayın. Sağ olun, uğurlar.